Həzrəti Mehdinin əleyhinə olan fəaliyyətlər və ona yönəldilən təzyiqlər axır zamanın mühitinin şiddətini bütün aşkarlığı ilə göstərəcək şəkildə olacaq. Lakin bütün bunlar Həzrəti Mehdinin mübarizəsinin şanını yüksəldəcək, Peyğəmbərimizdən sallallahu aleyhi və səlləm bugünə qədər olan ən böyük fikri mübarizə Həzrəti Mehdi aleyhissalam dövründə yaşanacaq. Bu ehtişam Rəbbimizin vəd etdiyi kimi, İslam əxlaqının bütün dünyada hakim olması ilə nəticələnəcək. Həzrəti Mehdini təzyiq altında saxlamaq, fəaliyyətini dayandırmaq və mane olmaq üçün psixoloji müharibə taktikasından istifadə olunacaq. İkinci Dünya Müharibəsi dövründə psixoloji müharibə strategiyası yürüdən Hitlerin xüsusi psixoloji müharibə qurumunun fəallarından olan təhsil və təbliğat naziri Dr. Joseph Goebbels psixoloji müharibə üsullarından bəhs etdiyi bir çox çıxışlarında belə ifadələr işlətmişdi. Yalan danışın, inanan mütləq tapılacaq. Goebbels'in bu sözü yalana əsaslanan sensasiya doğuran qəzet xəbərləri ilə, saxta çıxışlarla və insanlara mənfi təsir edəcəyinə inandıqları məsələlərdə atılan böhtanlarla geniş kütləni əldə saxlamağın nə qədər asan olduğunu göstərən bir dəlildir. Hitlerin psixoloqlardan, elm adamlarından və uzmanlardan ibarət bir psixoloji müharibə qurumu var idi. Bu insanlar, onlar kimi düşünməyənlərdən hədəf seçdikləri insanlara qarşı yalan və böhtan kampaniyası başladırdılar. Radio, broşür və televiziya vasitəsilə davamlı təbliğat üsulları ilə bu yalanları yayaraq qarşı tərəfi təsirsiz hala salmağa çalışırdılar. Eyni şəkildə faşizmdə, kommunizmdə psixoloji müharibə üsulundan istifadə etmişdir. Milyonlarla insanın qatili olan kütləvi qətləam törədən Stalin də psixoloji müharibəyə çox dəyər verir. Ona müxalif olanları yalanla, böhtan atmaqla və digər psixoloji müharibə üsullarından istifadə edərək susturmağa çalışırdı. Fikirlərinə qarşı çıxanları dəlixanaya yerləşdirib, onları ruhi xəstə elan edirdi. Axır zamanda Həzrəti Mehdiyə qarşı da bu şəkildə psixoloji müharibə üsullarından istifadə olunacaqdır. Müxtəlif böhtan, yalan və qaralama kampaniyası tətbiq olunacaq və bu şəkildə cəmiyyətin böyük əksəriyyətində ona qarşı mənfi fikirlər formalaşdıracaqlar. Müasir texnologiyanın bütün imkanlarından yararlanaraq, televiziya, media və internet vasitəsilə psixoloji müharibə üsullarını geniş kütlə üzərində tətbiq edəcəklər. Dəccalın tərəfdarları mediadakı yazılı və sözlü mətbuat orqanları ilə Həzrəti Mehdi aleyhissalam haqqında əks təbliğat apararaq xalqın nəzərindən salmağa çalışacaqlar. Lakin istifadə olunan bu psixoloji müharibə üsulları və Həzrəti Mehdiyə qarşı olan təzyiq onun fikri mübarizəsində zəfər qazanmasına mane olmayacaq. Bütün təzyiqlərə və qarşı gəlmələrə baxmayaraq, qalib gələn Həzrəti Mehdi olacaq. Bunun səbəbini Uca Rəbbimiz bir ayədə belə bildirib. Kim Allahı, onun elçisini və iman gətirənləri dost tutarsa, bilsin ki, qələbə çalanlar da məhz Allahın firqəsidir.